Baba bülten kəsilib, hal-hazırda. Ən azı. Neçə saylıdır bura? Bu ev pulları dəftərimizdədir. Neçə saylıdır bura? Nədir? Neçə saylıdır bura? Məntəqə neçə saylıdır? Bir. Sizə deyilmir ki, bu qeydi qanunsuzdur. Yazdıq bu, birbaşa saxtakarlıqdır. Niyə kəsmisiniz? Niyə kəsdiniz? Niyə kəsmisiniz? Yox, niyə hazır kəsmisiniz? Kimə verirsiniz? Niyə kəsmisiniz? Dərəndən sonra kəsilir o. Niyə kəsmisiniz? Topa şəklində niyə kəsmisiniz? Topa şəklində niyə kəsmisiniz? Ləğv olunsun. Ləğv olunmalıdır. Xanım, ləğv edin zəhmət olsa. Əlinizdədir. Ləğv edin. Təbii ki, gəlmişik bura. Salahiyyətli nümayəndə, bəli, salahiyyətli nümayəndə gəzəmlərəm mən. Zəhmət olsa ləğv edin onları. Siz bilmirsiniz, siz vəsvab olsun. Xanım, ləğv edin zəhmət olsa. Şəffaf deyil bura. Şəffafdır, bəli. Göstərin də, qoyma bağımıza, biz əl vurmuruq, biz əl vurmuruq, göstərin. Göstərin. Baxın, deyək göstərin. Tullamayın onları. Mən çəkilişim var, çəkilişim. Ləğv edin xanım zəhmət olsa. Bir dənə deyil, çoxdur. Ləğv edin zəhmət olsa. Mane olursunuz, indi polisi çağırır. Xanım, saxtakarlıq var, yine geç çatır mənası. Xeyr, var. Olmaz. Kəsilməməlidir, topa şəkildə kəsilməməlidir. Ləğv edin nə xanım da? Ləğv edin. Nədir problem? Ləğv edin də. Ləğv edin də. Niyə o bir dənə kəsilməlidir. Bir dənə, hər səsində bir dənə. Harisə bir 10 dənə yaxın orada var. Mane olursunuz. 15 saylı ses idarəsində hal-hazırda kəsilmiş bültenlər. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 9 dən. Zəhmət olsa bunlar yararsız hala salın. Bəli, 9 ədəd. 9 saatdə özü. Ləğv olan da, bu da özü. 250 kəcə. 8, 9.